Allahümme salli ala Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Və xeyrun nasirin və muin. Salamlayıram əziz izləyiciləri, həm ev əhlini, bu evə ki dəvət almışıq. Allah razı olsun. Dəvətlərinə görə və eyni zamanda söz verdiklərinə görə. Məndən öncə əzizlərimiz danışdı. Allah elmlərinə daim bərəkət versin və inşallah bundan sonra da onların elmlərindən bizlərin istifadə eləməsinə Allah şərait yaratsın və nəsib eləsin. Allah ömürlərinə bərəkət versin bundan sonra da. İmam Rıza əleyhissalamın mövlud günü münasibəti ilə hamınızı təbrik edirəm. İnşallah Allah o ağanın hörmətinə, İmam Rıza əleyhissalamın hörmətinə bizim dualarımızı qəbul eləsin və nəzəri daim bizim üzərimizdə olsun. İmam Rıza əleyhissalam bizə həm mənəvi baxımdan, həm eyni zamanda bir qədər məkan baxımından daha yaxın imamlardandır. Yəni, belə deyək, bu son Sovet dövründən sonra rahat gedib ziyarət edə biləcəyimiz məkanlardandır ki, dəfələrlə yəni möminlər imkan dairəsində İmam Rıza əleyhissalamı ziyarət edə biliblər. İmamın tarixçəsinə girmək istəmirəm. Bir maraqlı hadisə zehnimə düşdü bu barədə, onu danışmaq istəyərdim. Bunu tanınmış İslam alimlərindən biri Ayətullah Yusifi deyir. Deyir ki, təxminən neçə il, 30 il bundan qabaq idi, ya 90-cı illərin axırları idi, 90-cı illər idi. Bu danışan adam özü İranlıdır. Yəni, İmam Rıza əleyhissalamın ziyarətində olub. Ziyarətini deyir, vidalaşıb ayrılmaq istədim ziyarətgahdan. Gördüm, bir dəstə insan daxil oldu ziyarətgaha. Gəldilər, elə həyətdən salam verdilər imama və belə əyləşdilər. Çox qəribə şəkildə ağladılar, hönkür-hönkür ağladılar. Bunların ağlamağı mənə özünə cəlb elədi və çox təsirləndim. Düşündüm ki, bunlar çox fərqli təsir bağışlayır. Bunların yanaşmaları, bunların o izni duxul oxumaqları və gəlib bu hələ həyətdə bu cürə mərifətlə yad eləməkləri çox məni cəlb elədi və məcbur oldum yaxınlaşdım. Mən çıxmaq istəyirdim, amma məcbur oldum yaxınlaşdım, soruşum onlardan ki, bunlar kimdilər? Yəni, mən belə bir cəmiyyət görməmişdim. Bu İmam Rıza əleyhissalamın ziyarətinə gələnlər arasında belə təsirləndirici bir qrup görməmişdim. Yaxınlaşdım, o zəvvar başından soruşdum ki, bəs bunlar hansı vilayətdən gəliblər, hardan gəliblər? Mən hələ nə qədər onlarla birlikdə oturdum, onların ağlamağı ilə birlikdə, onların duaları ilə birlikdə ki, dua elədilər, İmam Rıza əleyhissalamın ziyarətnaməsini oxudular, orada iştirak elədim. Ondan sonra sual verdim ki, bəs bunlar hardan gəliblər? Deyir, zəvvarbaşı mənə dedi ki, Sovet İttifaqı təzə dağılıbdı. Bunlar 70 ildən sonra Azərbaycandan ilk dəfə zəvvar olan şəxslərdir. Yəni, Azərbaycandan ilk zəvvar dəstəsidir ki, 70 illik Sovet dönəmindən sonra ilk dəfə İmam Rızanı ziyarət edirlər. Mən bundan daha çox təsirləndim. Biraz da onlarla oturdum, həm ziyarətləri elədik, həm ağladıq İmam Rıza əleyhissalamın bu qəribçiliyi barədə deyilən sözlərindən. Deməli, yəni görün nə dərəcədə təsirə malik olub bizim insanlarımızın İmam Rıza əleyhissalamdan münasibəti. Deməli, ilk zəvvar qrupu ki, Sovet dövrü dağılandan sonra ilk zəvvar qrupu bax bu cür təsir qoyub ki, o öz xatirələrində bunu deyir. İmam Rıza əleyhissalamın neçə mövzuya xüsusi təkidi olub, onlardan biri də qiyamət günü mövzusudur. Çalışmaq lazımdır ki, ölümdən sonraki həyat barədə bizim zehnimizdə qənaət bu cür olmasın ki, güman səviyyəsində olsun. Bəzi insanlarda ölümdən sonraki həyat mövzusu güman səviyyəsindədir. Yəni, güman eləyir ki, ölümdən sonra həyat var. Bizim ustadımız hətta deyirdi ki, möminlərin belə hətta zehnində bəzən ölümdən sonraki həyat güman həddindədir. Yəni, güman eləyir ki, ölümdən sonra həyat olacaq. Əmin deyil. Deyir, mən ki, bu sözü deyirəm, bunun sübutu var deyirəm. Yəni, sübut bundan ibarətdir ki, bir mömin sayılan ibadət əhli qeybət eləyir. Yəni, rahat qeybət eləyirsə, bu adamın ölümdən sonraki həyata nisbəti, deyək, düşüncəsi güman həddindədir, yəqin həddində deyil. Belə deyil ki, məsələn, bu adama desələr ki, tutalım, qonşuluqda, küçədə bir qəza hadisəsi baş verdi
2 nəfər adam öldü. Necə buna inanır? Yəni bu xəbərə necə dəqiq inanır? Hətta bunu paylaşır, heç özü görmədən. Bax bu bir yəqin halıdır. Bir hadisəyə bir yəqini olmaq, əminlik olmaq. Amma ölümdən sonraki həyata bəzən deyir, hətta namaz qılan insanların düşüncəsi güman həddində olur. Ona görə bəzən insanlar deməli günahlara mürtəkib olurlar. Hətta namaz qılan insan günah işlər görür. Səbəb fərq bundadır. Baxırıq ki, bəzi insanlar ki, günahlardan çəkinir. Bəzi insanlar ki, başqalarına nisbət təqvalıdırlar. Məsələn, yedikləri şeylərdə, baxdıqları şeylərdə, geyindiklərində və s. təqvalıdırlar, riayət edirlər. Bunların o təqvasızlardan fərqi nədədir? Fərqi bir dənə bundadır ki, əsas fərqi bundadır ki, bunların bu İslamda deyilən məsələlərə düşüncələri güman həddində deyil. Belə deyil, fərz eləyir ki, var. Fərz eləyir ki, qiyamət günü olacaq. Yox, fərz eləmir. Buna əmindir, yəqindir. 100% əmindir. Bax o 100% əminliyi bizdən Allah gözləyir. Allahın gözləntisi bizdən odur. Əslində insanın potensialı da buna çatır. Bir alim buyurur ki, bizim alma ağacından gözləntimiz onun kölgəsində oturmaq deyil ki. Bəli, alma ağacında kölgəsində oturub günəşdən daldalanmaq olar, günəşin istisindən qorunmaq olar. Amma alma ağacının potensialı bu deyil ki, insan onun kölgəsindən qorunsun. İnsan bir söyüd ağacında kölgəsində otura bilər. Alma ağacından bizim gözləntimiz onun meyvə verməsidir. Allahın bizdən gözləntisi bu deyil. Bu deyil ki, yalnız ibadət eləyək və sonraki həyatımızda heç fərqi olmasın qeyri-ibadətkar şəxsdən. Allahın bizdən gözləntisi bizim potensialımız miqdarındadır. Bizim potensialımız çox şeylərə çata bilər. Baxıb görürsən ki, məsələn, o insanların ki, adları ulduz kimi tarixdə parlayır, amma heç nə peyğəmbər olub, nə imam. Məsələn, Həzrəti Əbuzər. Əbuzər adı da Azərbaycanda kimə qoyulubsa, həmən o şəxsin adı ilə bağlıdır. Həzrəti Əbuzərin o səviyyə çatması ki, insanlar indi öz övladlarının adını Əbuzər və ya Əbuzər qoyurlar. Bunun səbəbi var. Bunun səbəbi odur ki, belə bir şəxsin ölümdən sonraki həyata imanı ən yüksək həddə olub, yəqin həddində olub. Necə ki, belə deyək də, biz əminik ki, sabahları gün çıxacaq, günəş çıxacaq, sabahları planlaşdırırıq. Hətta gör necə əminik, oturub sabahı planlaşdırırıq. Axşamdan yazırıq ki, sabahçı işlərim. Hələ gün çıxmayıb. Hələ heç nə yoxdur ortada. Nə gün çıxıb, nə filan. Necə əminik ki, sabah gün çıxacaq. Bax, bir müminin ölümdən sonraki həyata imanı yəqin həddində olmalıdır. Planlaşdırmalıdır öz işlərini ki, mən nə etməliyəm ki, həmin o ölümdən sonraki həyat ki, dəqiqdir, 100%'dir. Ona bu hazırlıqlarımı görüm. Ona görə İmam Rıza Aleyhisselam bu mövzuya xüsusilə toxunub öz hədislərində. Mən hədisləri bir-bir demək istəmirəm. Sadəcə elə məzmununu sizə çatdırmaq istəyirəm ki, yəni bizim boynumuzda ən mühüm vəzifələrdən biri bizə o əqidəvi baxımdan hökm irəli sürülmüş, yəni böyük peyğəmbər, böyük alim, imamlar və böyük alimlər tərəfindən bizə tövsiyə olunmuş ölümdən sonraki həyat barədə dərindən düşünməyimizdir. Ümumiyyətlə, düşüncə özü insanı aparır, bu hala çıxardır ki, insan yəqinə çatır. Düşüncəsiz insanlar fərziyyədə olarlar həmişə. Allah həmişə təkid edir ki, insanlar təfəkkür əhli olsunlar, çox təfəkkür eləsinlər, dərin təfəkkür eləsinlər. Baxın, belə bir şey deyim. Məsələn, bir məclisdə oturmuşsunuz, sizə bir söz deyirlər, üstündən keçirsiniz həmən sözün, söhbət davam eləyir, başqa mövzular ortaya atılır, evə gedirsiniz. Evdə həmən söz yadınıza düşür. Birdən o sözün axırına kimi gedirsiniz, kökünə kimi gedirsiniz. Birdən ağlınıza düşür ki, bu adam mənə o məclisdə söz vurdu. Mənə bunu demək istədi. Baxın, diqqət edin. Məclisdə oturmuşsunuz, sizə bir söz dedilər, bir söz ortaya atdılar. O söz sizə aid idi, amma üstündən keçdiniz. Getdiniz evə, həmən sözü dərindən düşündünüz. Getdiniz onun dibinə, o düşüncənizin dibinə getdiniz. Lap o düşüncənizin o dərinliyinə gedəndən sonra tapdınız ki, o adam o sözü sizə niyə dedi? Yəni sizə söz atdı əslində. Və gəlirsiniz, hətta adam olur ki, gecə ilə gedir o adamı tapır və ya zəng vurur, qapısına gedir ki, sən bayaqları məclisdə belə bir söz dedin, mən orada başa düşməmişdim. Niyə belə hal oldu? Bəyəm elə o məclisdə o sözü eşitməmişdi? Eşitmişdi, dərininə getməmişdi. Dərinində getməmişdi. Bax, bizdə axirət həyatına olan düşüncəmiz də bu şəkildədir. Dərinində getmirik.
Məsələnin dərinə getmirik. Yəni doğrudan da o ki deyilibdir ki, ölümdən sonra həyat bizi gözləyir, dərinə getmir. Məsələn, hətta bəzən bu sözlər də bizdə təsir qoyur. Cəmiyyətimizdə yayılır ki, cənnət də cəhənnəm də bu dünyadadır. Yəni o qədər bəsitləşdiriblər məsələni ki, cənnət də cəhənnəm də bu dünyada deyən kimi, əgər o məclisdə 100 nəfər adam oturubsa, 88-i deyir ki, hə, düzdür, düz deyirsən. Yəni, təsəvvür edin nə dərəcədə bəsitləşib bir İslam əqidəsi, bir İslam deməli, İslamın ortaya qoyduğu ölümdən sonraki həyat barədə o yəqin səviyyəsi, o dəqiqlik gətirib nə həddə çatdırıb ki, məsələn bir məclisdə əgər məsələn ad gününə getmisiniz və ya bir məclisə getmisiniz, tutalım qohumlarla birlikdə 10 nəfər, 20 nəfər oturubdur. Birdən-birə bir mövzu açılıbdır. Bir ağsaqqal deyir ki, cənnət də cəhənnəm də elə bu dünyadadır. O məclisdə 20 nəfər oturubsa, onun 18-i, 19-u deyir ki, hə, düz deyirsən, düz deyirsən. Yəni doğrudan bu İslam əqidəsi ki, bizə buyurulubdur ki, bunu barədə dərinə gedin, araşdırın. Doğrudan mı bu səviyyədədir ki, rahat hamısı başını tərpədir, hə, düz deyirsən. Baxın, cənnət və cəhənnəm bu dünyada olsaydı, diqqət edin. Əgər bu sözü deyən adamın Allaha imanı var da, cənnətə, cəhənnəmə imanı var, üstə gəl, Allahın peyğəmbərlərinə imanı var. Yəni bu söz ki, deyir ki, cənnət də, cəhənnəm də bu dünyada, bu adam ki, bu sözü deyir, bunun Allahın var olmasına imanı var, düzdür? Allahın peyğəmbərlərinin də Allah peyğəmbəri olmasına və ya imamların da Allah tərəfindən imam olmasına imanı var, düzdür? İndi təsəvvür edin, əgər doğrudan da cənnət və cəhənnəm bu dünyada olsaydı, Allah niyə icazə verərdi ki, ona ən əziz olan bəndələr əziyyət çəksin? Hə? Yəni cənnət, cəhənnəm həqiqətən bu dünyadadırsa, Həzrəti Peyğəmbərimizin başına kül tökməsinə Allah necə icazə verdi? Necə icazə verdi ki, onun dişini sındırsınlar? Necə icazə verdi ki, ona kəzzab desinlər, ona yalancı desinlər və ona əziyyət eləsinlər? Ki, Həzrəti Peyğəmbərimizdən hədis var ki, heç bir Peyğəmbər mənim qədər əziyyət çəkməyibdi. Yəni, o sözü deyəndə biz niyə deməyək və biz niyə izah eləməyək ki, əziz ağsaqqal, siz bizim gözümüzün ışığısınız, ağsaqqalımızsınız, böyüksünüz, bizə yaraşmaz, sizin qarşınızda söz deyək, siz bizdən böyüksünüz. Amma bu söz ki, siz buyurdunuz ki, cənnət də, cəhənnəm də bu dünyadadır, biraz məntiqə uyğun gəlmir, inciməyin. Bir ədəbli formada həmən ağsaqqala çatdıraq ki, əgər cənnət də, cəhənnəm də bu dünyada olsaydı, Allah Həzrəti Hüseynin tikə-tikə doğranmasına necə razı olardı? Allah elə onlara ömürlük deyə, əbədi ömrü elə bu dünyada verərdi də. Demirsiniz, cənnət, cəhənnəm bu dünyadadır. Axı, insan 64 yaşında, 63 yaşında dünyasını dəyişir. Bir imam, bir peyğəmbər. Əgər cənnət bu dünyadadırsa, niyə ümumiyyətlə o canını tapşırdı və ya ömrü sona çatdı? Yaşayar da əbədi bu dünyada. Allahın dostu deyil. İmamlar, peyğəmbərlər Allahın dostları deyil. Onlar yaşayardılar bu dünyada. Ona görə o ustadın sözü heç vaxt yadımdan çıxmır, buyurur ki, hətta bəzən namaz qılan insanların da zehnində ölümdən sonraki həyat güman həddində olur. Güman həddində, yəqin həddində olmur. Allahdan bizdən gözləntisi budur ki, Allahın bizdən gözləntisi budur ki, yəqin həddində olsun. Yəni necə ki, məsələn adama deyərlər ki, tutalım belə bir xəbər verirlər adama ki, tutalım sabahları sizin məhkəmənizdir, insan bu məhkəməyə necə hazırlaşar? Yəni bir məktub gəlibdir poçtdan. Yazılıb ki, tutalım ki, sizin qeydiyyatda olduğunuz mülklə bağlı müraciətinizə baxılmışdır və sabah filan saatda sizin məhkəmənizdir. İnsan necə ajataja düşür, necə başlayır sənədləri araşdırmağa, ortaya qoymağa, necə hazırlaşır ona? Bir dənə məktubun deməli cavabında. Həmin məktublardan biri də Allahın məktubudur, yəni Quran-ı Kərim. Quran-ı Kərimin hansı səhifəsini açırsınız, orada qiyamət günü haqqında məlumat görmürsünüz. Nə qədər insan Quran-ı Kərimi deməli bir-bir elə tərcüməsini oxuyur, baxırsınız ki, demək olar ki, səhifələrinin bir çoxunda, əksəriyyətində Allah qiyamət gününün xəbərini verir. Necə olur ki, bir poçtalyon bir məktub gətirir, xəbər verir sizə ki, sabahları sizin məhkəmənizdir, filan deyək, rayonun məhkəməsində. Buna elə hazırlaşırsınız, ona buna zəng vurursunuz, tam hazır olursunuz, zəifliklərini düzəldirsiniz, sənədlərinin çatışmazlığını düzəldirsiniz, amma Allah da bir məktub göndərib ki, ölümdən sonra bir həyat var, buna imanlı olmaq lazımdır, amma buna insan heç əhəmiyyət vermir. Ona görə bəzən sual verirlər haqlı olaraq qeyri-dindarlar ki, niyə görə filan hacı, filan kəs, filan namaz qılan, filan günahı elədi. Çünki yəni, ölümdən sonraki həyata onun düşüncəsi güman həddindədir, yəqin həddində deyil. Güman edir. Ona görə qeybətə yol verir, ona görə bəzi səhvlərə yol verir ki, qeyri-dindar o səhvləri eləmir bəzən.
Bu bir çatışmazlıqdır. Bunun üzərində mütləq işləmək lazımdır və biz görmüşük ki, hər müvəffəqiyyət ki, insan ona çatır, əziyyət çəkir. Elə bir müvəffəqiyyət yoxdur ki, onun əziyyəti olmasın. İstənilən, yəni bir idman yarışında bir idmançının yer tutması üçün aylar, illər əziyyətə ehtiyac var. Biz düşünürük ki, cənnətə gedəcəyik. Hamı əmindir ki, cənnət əhlidir. Yəni mən şəxsən iştirak etdiyim bir çox məclislərdə insanların böyük əksəriyyəti cənnət iddiasındadılar. Heç kimin belə deyim paxıllığı yoxdur bu barədə. Yəni heç kim başqasının cənnətə düşməyinə görə qısqanmaz. Hamı arzulayar ki, hamı cənnətə getsin. Amma görsən insanların böyük əksəriyyəti cənnət iddiasındadır. Həyatlarında amma heç bir çətinlik yoxdur. Necə çətinlik? Yəni həyatlarında heç vaxt deyək nələrisə özünə qadağan eləmək, nələrisə özünə vacib eləmək yoxdur. Amma cənnət iddiasındadır. Yəni sözləri ilə, hərəkəti ilə, əsasən dediklərində bəllidir ki, mən elə cənnətli adamam. Yəni buna oxşayır ki, bir nəfər idman yarışında iştirak eləyəcək, heç bir məşqə getməyib və birinci yer iddiasındadır. Heç bir məşqə getməyib, məşqlərə getmir, dərslərə getmir və birinci yer iddiasındadır. Əlbəttə bu iddiada olmaq, quru-quru bu iddiada olmaq bir növ belə deyək çatışmazlıq əlamətidir. Bir növ elə bil ki, istər-istəməz üzünə demək olmasa da insan zehnində fikirləşir ki, bu adam bir dəfə də məşqlərdə iştirak eləməyib, bir-iki dəfə gedib idman zalına gəlib və birinci yer tutmaq iddiasındadır. Bax, bəzən insanlar bu deyək düşüncədə olurlar. Yəni sözlərindən belə bəllidir ki, cənnət əhlidir bu adam. Tək olsun, yəni heç kim belə deyək də başqasının cənnətə düşməsinə paxıllıq eləyə bilməz deyək. Bu qısqanclıqla qarşılanmaz, amma eyni zamanda hərə özü üçün bunu düşünməlidir ki, mən bir nailiyyət qazanmaq üçün əgər bu qədər əziyyət çəkməliyəmsə, mən cənnətə düşmək üçün hansı əziyyətləri çəkmişəm, nələri özümə qadağan eləmişəm, neçə il mənim zəhmətim olub doğrudan öz üzərimdə. Yəni doğrudan rahatdır. Yəni bir universitetə daxil olmaq üçün insan gecələri yatmır, aylarla, illərlə əlləşir, vuruşur, çalışır ki, o gedib universitetə normalda daxil ola bilsin. Normalda ona görə deyirəm ki, bəzən başqa üsullarla insanlar universitetə daxil olur, amma normalda bir şəxs universitetə daxil olmaq üçün illər, aylar, günlər əziyyət çəkməlidir. Yaxşı, cənnət bir universitetə daxil olmaqdan aşağı bir nailiyyətdir. Cənnət ən üstün nailiyyətdir. Ən üstün nailiyyətdir. Bax, ən üstün nailiyyət üçün ömründə heç bir əziyyəti olmayan necə iddia edə bilər ki, mən cənnət əhliyəm? Necə rahat bu iddiada ola bilər? Heç bir əziyyət yoxdur həyatında. Əziyyət yəni nə? Əziyyət o deyil ki, yəni pulu olması, malı, xeyr. Əziyyət yəni öz üzərində əziyyət çəkmək. Yəni tutalım ki, dili, danışığında problemlər varsa, başqasını incidirsə, dili ilə qeybət edirsə, aylarla bunun əziyyətini çəkməlidir ki, bunu özündən çıxartsın. Məsələn, birinin gözü, qulağı haram eşitməyə, haram görməyə aludə olubsa, aylarla, illərlə bunun zəhməti olmalıdır ki, bu vəziyyətdən çıxsın, bu şeyi özündən tərk etsin. Necə ki, bir siqaret çəkən nə qədər əziyyət çəkir siqareti tərk edəndə? Bax, əziyyət odur. Bir siqaret çəkən, illərlə siqaret çəkən, birdən-birə siqareti atır və aylarla o tələbinin qarşısını alır, nəfsinin qarşısını alırsa, budur əziyyət. Bu əziyyətin mütləq bəhrəsi var. Və içkini atan insan. Eləcə də Allahın bizdən gözləntisi nədir? Gözləntisi budur ki, biz də əgər istəyiriksə ki, o nailiyyətə çataq, bizim də həyatımızda özümüzə qadağan elədiyimiz bəzi şeylər olsun və üzərimizdə çalışaq. Baxırsan ki, 30 ilin məsələn namaz qılanı rahat qeybət edir. 30 ilin namaz qılanı elə günahlara yol verir ki, dərhal belə düşünülür ki, yəni bu 30 ildə bu adam öz üzərində zərrə qədər çalışmayıb. Yenə deyirəm, bunlar bizim hamımız özümüzə də aiddir. Yəni bu sözlər təzəkkür niyyəti ilə deyilmiş sözlərdir. İnşallah düşünürəm ki, Allah o tövfiqi bizə nəsib eləsin ki, mənim özümə ki, dediklərimizə riayət eləyək, əməl eləyək və qiyamət günü mövzusunda Əhl-i-Beytdən, Qurani-Kərimdən və Əhl-i-Beytdən bizə çatan məlumatlara əmin olaq. Nəinki güman həddində olsun bizim imanımız, əmin olaq, əminlik həddində, yəqin həddində olsun və inşallah cənnət kimi ən böyük nailiyyətə sahib ola bilək və ya cənnət kimi nailiyyətə çata bilək. Allah qəbul eləsin. Allah